Roma Papası Francis 2023 yıl oktyabrın 15'inde verdiği beyanatında Azərbaycanın Qarabağ bölgəsindəki Hristiyan dini abidələrinin qorunmasına dair çağırış edib. Bununla əlaqədar olaraq xatırlatmaq lazımdır ki, Azərbaycan dövləti Qarabağ bölgəsinin Ermənistan işğalının azad edilməsindən sonra orada olan bütün ibadət yerlərini və digər abidələri dini mənsubiyyətindən asılı olmayaraq etibarlı mühafizə altına almış və Ermənistan tərəfindən dağıdılmış olanların təmirinə başlamışdır. Bu mənada Roma Papasının Qarabağda hazırda heç bir təhlükə olmayan Hristiyan dini abidələri ilə bağlı çağırış etməsi üçün heç bir əsas yoxdur. Əksinə Roma Papasının Ermənistanın vaxtilə işğal etdiyi Azərbaycan ərazilərində 65 məscidi, eləcə də Ermənistan ərazisində 200-dən artıq məscidi və çoxsaylı digər mədəni və dini abidələri dağıtmasına münasibət bildirməsinə böyük ehtiyac var. Bu müstəvidə Qərbi Azərbaycan icması Ermənistandan qovulmuş azərbaycanlıların Ermənistan ərazisindəki Azərbaycan dini ibadət yerlərini və yaxınlarının qəbirlərini ziyarət etməsinə yardım etmək xahişi ilə Roma Papasına 2023-cü il iyunun 12-sində etdiyi və cavabsız qalmış müraciəti bir daha yada salır. Qərbi Azərbaycan icması dinlər arası dialoqun müdafiəçisi kimi Roma Papasına bir daha müraciət edərək onu Ermənistanın dağıtdığı Azərbaycan mədəni və dini irsini bərpa etməsi üçün bu dövlətə təzyiq göstərməyə çağırır.